Mayın 10-u Xeyli Sayda məhbus azadlığa çıxacaq. Əf komissiyasından verilən məlumata görə, Ümummilləli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə bağlı prezident İlham Əliyev əf sərəncamı imzalayacaq. Marağlıdır ki, bu il daha çox məhbusa şamil ediləcəyi gözlənilən əfvə hazırda həbsdə olan məşhurlardan kimlər isə düşə bilərmi? Hüquqşünas Emil Aslanov Baku TV-yə açıqlamasında bildirib ki, böyük iqtisadi təhlükə törətməyə aməllər törətmiş şəxslər ittiham haqqı qanuni qüvvəyə mindikdən sonra əf etmə komissiyasına ərizə ilə müraciət edə bilər. Az ağır cinayət törətmiş şəxslərin cəzasının çəkilmiş 1/3 hissəsindən sonra müraciəti nəzərdə tutulmuşdur. Ağır, xüsusilə ağır cinayət törətmiş şəxslərin isə verilmiş cəzanın yarısını çəkdikdən sonra əf komissiyasına müraciət etmək hüquqları vardır. Məsələn, Rəşad Dağlının bugünkü gündə ictimaiyyət arasında böyük nüfuza sahib olan şəxs kimi azad olunması ilə bağlı böyük bir çağırış var. Lakin onu da qeyd etmək istəyirəm ki, Rəşad Dağlı barəsində hələ ki hökm mövcud olmadığından, yəni məhkəməyə onun işi çıxmadığından 4 ay müddətində həbs qəti imkan tədbiri seçilmişdir. Bu səbəbdən Rəşad Dağlı müraciət etsə belə, onun müraciətinin əf komissiyasında qəbul edilməsi qanunvericiliyə uyğun deyil.